Çat var yani, sizin de bilirsiniz. Gülhan Çaycan. Orada bir İmran Çiğ var idi. O İmran Çiğ'e o kadar işkence vermişler ki İmran Çiğ'i demalı oradaki polisler rollatmıştı ki onun bana da o hikayesinde diyeyim size. Siz tasavvur edin, bu adam hatta harf okuyabilmeyen bir adamdı, harf. Harf okuyan bilmeyen adamdı, rəqəmləri tanıyır. Tasavvur edin, o harf tanıyabilmeyen adam Naxçıvanın Daxili İşlər Nazirini hərifləmişdi. Demiş ki, mənim evimdə silah var, gəlin gedək sizə o silahı verin. Nəsə belə hərifləyib bunları aparmışdı, oradan minib qaçmışdı. İrəvana, yəni İrəvana deyəndə Ermənistan dağlarına çəkilmişdi. Təsəvvür edin, bu kişi Naxçıvanda nə qədər zülm vardı ki, bir insan düşmənin dağlarına çəkilə. Hələ utanmadan da danışırlar, utanmadan da deyirlər ki, bu günləri şey çıxmışdı, bu xanın qardaşı çıxmışdı, Məhərrəm çıxıb deyir, açıqlama verir ki, bəlkə biz İlham Əliyevə boş şey, nə bağlıyıq, nə bilim nə. Qardaşım, sən İlham Əliyevə bağlı olmamalısın, sən Azərbaycan qanunlarına bağlı. Bunun siz təsəvvür eləyin, prokurorun müavinidir, bunun danışığına bax. Biz İlham Əliyevə bağlı, siz İlham Əliyevə bağlı olmamalısın. Bəd bax, siz bağlı olmalısın Azərbaycan konstitusiyasına, Azərbaycan qanunlarına ki, sənin də bir nömrəli vəzifən bir hüquqşünas kimi bunu deməkdir. Biz İlham Əliyevə bağlıyıq, sədaqət and içirlər. Və üstəlik dilləri ilə də əməlləri Ya ona göre de çok düzgün qeyd edirsin. Naxçıvandan deyirlər ki, insanlar o kadar qorxublar ki, inanmırlar. Deyirlər ki, bunlar heç nə eləməyəcəklər. Elə o ətrafdakı məmurları tutacaq. Onlar da icraçı qul idilər. Da gör kim idilər ki. Orada müstəqil mənim də Daxili İşlər Naziri, MT-nin naziri damda idi. Ya bunlara qarşısında söz deyə bilərsən, bunlara xidmət edərsən, günün birində xoşlarına gəlməsən, sən üzə gedərsən. Yəni, məsələ ondadır ki, göz qabağındadır və insanlarımız o qədər qorxurlar ki, hələ də inanmırlar ki, bu dəyişikliklərdən tək elə bu vəziyyətdən bağlı dəyişikliklər olacaq. Mən əminliklə bilirəm ki, yəni mən bu prosesin siyasi nöqtəyə baxacaq elədim ki, nələr baş verir, nələr gözlənilir. Bu qaçılmaz bir prosesdir. Bu əhalinin özünə də ki, bunun hüquqi nöqtəyə baxımından konstitusiyon islahatlar olandan sonra onun toxunmazlığı var. Onun toxunmazlığıyla bağlı heç adam bugün ki ona dəymir. Onu ümumiyyətlə Azərbaycan qanunverici formasında prokuror iddia qaldırır Milli Məclisin səviyyəsində deputat toxunmazlığıyla bağlı məsələlər ortalığa çıxır. İstintaqə cəlb olunması məsələ baxır. Yəni siz gözləyirsiniz ki yəni xanla bağlı, vəziyyətlə bağlı və yaxud kənara çək. Bu boyda normal hüquqi dövlət olan yerdə bu boyda vəziyyətlə çoxdan istifa verərdilər. Bu boyda yendilərin qabağında ailə vəzifəli şəxs olaraq bütün məsuliyyət sənin boynundadır. Bu boyda yendi korrupsiyalar, bu boyda mal, mülk, vəziyyət ortalığa çıxırsa, bunun qarşısında Azərbaycan hüquq mühafizə orqanları da dövlət səviyyəsində, dövlət hüquqi prosedura mən deyirəm. Yəni burada baş prokuror məsələ qaldırmalıdır, Milli Məclis Azərbaycan rəhbəri səviyyəsində o məsələ baxılmalıdır və Naxçıvanın özündə də belə ya deputatların sədrinin özü ya üçdə birin vasitəsilə o sessiya çağırılmalıdır. Sistem elə qurulub ki Naxçıvan konstitusiyasına sən orada sessiya çağıranmasın. Heç Azərbaycan prezidenti çağıranmasın. Baxmayaraq ki ali icra orqanının baş naziri təyin edə bilər, icra başçılarını çıxada bilər, güc üstünə amma Naxçıvan sessiyasına bağlı. Konstitusiyaya yazılanda üzr istəyirəm. Bir daha baxın. İndi Azərbaycan konstitusiyası parlamentinin buraxma səlahiyyəti var da düzdür. Bunu onun Naxçıvan konstitusiyasından da yazardılar ki, orada bizim hüquqşünaslar sənəsinə döyənlər, unutar dövlət cəhənlər, yekə də danışırlar. O səlahiyyətlərin, o məsələləri Azərbaycan Naxçıvan konstitusiyasındadır. Bu məsələnin prezidentin səlahiyyəti var, yoxdur. İndi söhbət ondan gəlir ki, Bəbəddin bəy, oradakı o bütün icra strukturlarını ləğv eləmək hüququ var prezidentin. Bəli, icra başçıları, ailə icra orqanının rəhbəri prezidentdir. Prezident 109-cu maddənin prezidentin səlahiyyətlərində daxil bütün icra hakimlərinin ali vəzifəli şəxs Naxçıvan təqdimat verirdi, prezident icra başçılarını təyin edirdi. Hətta Naxçıvan Muxtar Respublikasının baş nazirini oranın prezidentin təqdimatı ilə Naxçıvan Milli Məclisinə təqdim olurdu, səsə qoyulurdu. Yəni bunların hamısı ali icra orqanının rəhbəri prezidentdir. İndi söhbət ondan gəlir ki, heç olmasa bütün o icra strukturlarını orada yox ölkə prezidentləşdirməsin, orada bir dənə qalsın, quru bir dənə parlament, o parlamentin də əslində belə deyək, ali məclis. Bələdiyyələrin səlahiyyətini artırandan sonra yerli özünü idarə edir. Regional vilayət yaradır. Ümumiyyətlə Azərbaycan 14 dənə vilayət yaratmaq lazımdır. İcra başçılarını ləğv eləmək lazımdır.
Bələdiyyə sistemləri keçmək lazımdır. Prezident 14 dənə o iqtisadi rayon yaratmayıb. Onun alt bazası iqtisadi rayon. Amma bunun hüququ, üst bazası onu valilər təyin etməlidir. Türkiyə modelinə keçirməlidir və bələdiyyələrin səlahiyyətlərini artırmalıdır və faktiki olaraq o səlahiyyət nümayəndə demirsən. İndi təmin edir. Onu gələcəkdə konstitusiyon islahatlar keçirib 14 region üzrə vali təyin edirsən. Necə ki Zəngəzur Qarabağ oynaması onun içində getmir. Yəni bütün hamısı o bölgələrlə bağlı bütün Naxçıvan da ayrıca bir vilayət kimi yaradırsan demir də vilayət, demir qaşımı qoy, vilayət buyur. Və onda birbaşa qubernatoru özün prezident valini prezident özü təyin edir, xüsusi nümayəndəsin. Yerlərdə də bələdiyyə sistemlərində dəyişirsən, yeri özünü idarə etməyi gücləndirirsən və bu idarə etmə sistemi, Sovetdən qalma idarə sistemi dəyişilməlidir. Və demokratik təsisatlar, indi bugün siyasi partiyalar haqqında qanunu əlavə dəyişdirilib, birinci oxunu cəmiyyətin özündə seçki sistemi ilə bağlı, ümumiyyətlə dövlətin idarə etmə sistemi ilə bağlı, siyasi sisteminin dəyişikliklərinin idarə olunması ilə bağlı, sistem dəyişikliklər, bizim dəyişikliklərə baxışımız dəyişməlidir. Bizim Sovetdən qalma o sistemləri dağıtmalıyıq. Yeni Türkiyə, qardaş Türkiyənin eyni modelə keçməli. Bu modeli bütün Türk dünyasında tətbiq eləmək lazımdır ki, Türk dünyasının insanları öz-öz yerdə rəhbərini seçə bilsin, normal bir sistem olsun və biz Azərbaycanın bu sistem bizim gələcəkdə Cənubi Azərbaycana tətbiq olsun. Orada biz tələbəri öz dillərində yazsınlar, özləri özlərini idarə eləsin. Yəni biz bu sistemi qurmalıyıq. Və gələcəkdə bütövlüyümüzdə, bir əlaqələrimizdə biz öyrənməli. Və bizdə o qədər milli dövlət qurulmalıdır. Öyle bir sistem olmalıdır. Hər kəs prezidentin üstünə getməməlidir. Hər kəs yerdə seçdiyin üstünə getməlidir. Millət özü-özünün qabiliyyətinə, hər bir regiona görə imkanlı böyük potensiallar ortalığa çıxır. Böyük şəhərlərdə, qəsəbələrdə mer seçkiləri, böyük bələdə seçkiləri, sədrlər seçilir, ümumi parlamentlər olur. Və yerli büdcəni, ümumiyyətlə, yerli büdcəni, ümumiyyətlə, bu el eləmək lazımdır ki, bu şeylərdən bir nəfərin əlinə verilməsin. Yerli büdcəni xüsusi olaraq o parlamentar səviyyəsində, bələdiyyələrin o məclisləri müzakirə edir. Baxırsa Türkiyədə, Ankara'da qoyur, Məsul Yavaş müzakirə edir, büdcə ilə bağlı hərək edir. Yəni, budur şəffaflıqla, budur sisteminə xalq hakimiyyəti qurulmalıdır. Xalq hakimiyyəti qurulandan sonra strateji inkişafla bağlı, sistem dəyişikliklərlə bağlı, proporsional seçki sistemi, siyasi partiyalar dövlət idarə etmə sistemlərində təmsil olunmalıdır. Proqramları ilə ortalığa çıxıb ciddi müzakirələr getməlidir. Bizim hamımızın müzakirəsinin hədəfi dövlətə xidmət, xalqa xidmət olmalıdır. Yəni bunu bir nəfər mən belə istədim. Məsələn belə istəməklə deyil. Bu konstitusiya köhnəlib. Bu əlaqələr, bu baxışlar, bu idarə etmə sistemi yermir. Bax sabah vasifi çıxasılar, o səlahiyyətləri kimə versələr ikinci vasif olacaq. Yəni